Naxçıvanda Duz Muzeyi istifadəyə verilib. Reportun xəbərinə görə, muzeyin açılışında Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov iştirak edib. Muzey ekspozisiya zalı və iş otaqlarından ibarətdir. Muzeydə 81 eksponat, o cümlədən duzdan hazırlanmış müxtəlif fiqurlar, Naxçıvan Duz Dağı haqqında nəşr olmuş kitablar, Naxçıvan şəhəri, Nuh Peyğəmbər və Naxçıvan, Duzdağ mədəniyyəti və duz yataqları haqqında dərc olunmuş qəzet materialları, Duzdağ sənədlər toplusu nümayiş olunur. Duzdağla və Naxçıvan şəhər mədəniyyəti ilə bağlılığı nəzərə alınaraq, muzeydə Nuh Peyğəmbərin heykəli qoyulub. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov, Naxçıvan Duz Muzeyinin istifadəyə verilməsini mühüm hadisə kimi qiymətləndirib.